Mirzəli Abbasov da öz qərarını verdi. Mirzəli Abbasov da sübut elədi ki, o da Vəliyevlərin tulasıdır. O da Vəliyevlərin maşasıdır. Heç bir əsas sübut olmadan insanların hökmü yerində qaldı. İndi ölkədə deyirlər, qanun var. Budur sizin qanununuz. İndi bax bu qanunla, bax bu məhkəmənin hökmü ilə hara gedir? Bu sizdən, siz gedir hansı şikayət edir? Hamınız şikayətsiniz. Bugün Bakı Apellyasiya Məhkəməsində Yunis Səfərovun da olduğu Gəncə hadisələrində təqsirləndirilən qrupun yekun məhkəmə prosesi keçirilib. Məhkəmə vəsadətləri təmin etməyib və öncəki qərarı qüvvədə saxlayıb. Vəkil Şəhla Hümbətova və məhbusların ailə üzvləri bundan sonra kasasiya şikayəti verəcəklərini, orada da şikayətləri təmin edilmədiyi halda Avropa İnsan Haqları Məhkəməsinə müraciət edəcəklərini bildirirlər. Təfərrüatlar video reportajda. İclasda dövlət ittihamçısı çıxış elədi. Bildirdi ki, hökm əsaslı qanunidir, apellyasiya şikayətləri isə əsassızdır, ona görə təmin edilməməlidir. Bundan sonra Yunis Səfərov özü çıxışını elədi, öz əməlinin səbəblərini izah elədi, məmur özbaşınalığından danışdı və s. Həm də onu bildirdi ki, tək olub, ona kömək eləyən olmayıbdı, heç bir dəstə şəklində baş verməyibdir hadisələr, bununla bağlı çox danışdı və salam bu qədər, yəni vəkillər də artıq çıxış eləmişdilər. Yekunda da məhkəmə müşaviriyə getdi və qərar verdi ki, apellyasiya şikayətləri təmin edilməsin, hər şey olduğu kimi qaldı, yəni bundan sonra bizə ancaq kasasiya şikayəti vermək qalır. Yəni qanuna uyğun olaraq apellyasiya məhkəməsinin qərarından kasasiya şikayəti vermək idali məhkəməyə biz də onu eləyəcəyik. Bilmirəm, orada nə baş verəcək, amma heç nə dəyişməsə əlbəttə ki, biz son olaraq Avropa Məhkəməsində mübahisələndirəcəyik. Yunis Səfərovun son sözü ilə bağlı nə deyə bilərsiniz? Belə dedi ki, əgər mən tək olmasaydım, əgər mənə kömək edən olsaydı, mən nəyə görə gedib silah əldə etmək üçün polis vurub, polisdən silah alardım. Elə mənə kömək eləyən adamlar gedib ya qara bazardan nəsə bir köməkli şəkildə plan qurardıq, başqa cür. Nəyə görə mən ən riskli, ən ağla gəlməyən bir yol seçmişəm, gedib polisi əlindən almışam o silahı cinayət törədərək. Bu bir, ikincisi, mənə kömək eləyən olsaydı, nəyə görə mən 3 sutka ərzində binanın çardağında qalırdım. O cür beton çardaqda mən deyir yatmışam və bunu da bildirdi ki, mənim həyatımda ən çətin anlar bir banditizmdə, yəni ki, mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsində belə dedi ki, mənə işgəncə verilərkən, dedi mənə o əziyyət verilibdir. Bir də ikinci o olub ki, mən həmən 3 gün işgəncədə çardaqda qalmışam, buz betonun üstündə. Əgər mənə kömək eləyən olsaydı, mənim bir döyüləsi bir qapı olsaydı, mən gedərdim, elə məni yerləşdirərdilər, kiminsə evində qalardım, kiraya tutmağa kömək eləyərdilər və s. Yəni, bu da onu göstərir ki, mən əslində tək olmuşam və Gəncədə mənə bu işdə, belə dedi ki, Gəncə bu işdə mənim üçün tam yad bir məkan olubdum və nə baş veribsə, hamısını öz təşəbbüsümlə, həm təşəbbüs təkcə özümün olubdur, həm sonra həyata keçirilməsi də heç bir kənardan, heç bir şəxslərdən kömək almadan bunu özüm eləmişəm. Dedi ki, kömək edən olsaydı mən nəyə görə bu cinayəti Gəncənin ən mühafizə olunan mərkəzində icra hakimiyyətinin qarşısında edərdim. Yəni, mən bunu daha əlverişli bir şəraitdə, daha təhlükəsiz bir yerdə eləyərdim. Nəsə, bax, bu cür əsaslandırma ilə izah eləyirdi ki, əslində dəstə şəklində olmayıb, tək olubdu və bir də dediyim kimi səbəbləri barədə danışdı. Onsuz, yəni, 4 ildir biz mübarizə aparırdıq. Keçədək fırladıq. Üzr istəyirəm. Yəni, Bakı Ağır Cinayətlər Məhkəməsinin verdiyi qərar, hökümü qüvvədə qaldı. Mirzəli Abbasov, yəni bu neçə ay ərzində gedən məhkəmə prosesində taktika işlətdi, sakit bir tərzdə. Məhkumları, vəkilləri dinləməklə insanlarda az da olsa ümid yaratmışdı ki, yəni nəsə bir yaxşı bir şey olar. Əslində, zalimdən yaxşı bir şey gözləmirdik biz. Yəni, bu insanlar nə yaxşı qərar verə biləcəklər, sifariş yerinə yetirən məhkəmədən nə gözləyə bilərdik ki? Mirzəli Abbasov da öz qərarını verdi. Mirzəli Abbasov da sübut elədi ki,
O da Vəliyevlərin tulasıdır. O da Vəliyevlərin maşasıdır. Heç bir əsas sübut olmadan insanların hökmü yerində qaldı. İndi ölkədə deyirlər ha, qanun var. Budur sizin qanununuz. İndi bax bu qanunla, bax bu məhkəmənin hökmü ilə hara gedək? Bu sizdən, siz gedək hansı şikayət edir. Hamınız şikayətsiniz. Çünki Zeynalov çox gözəl bir kəlmə işlətdi. Yəni ona o qoyulan maddələrin heç birinin aid olmadığını və sonda çox gözəl bir söz dedi. Onsuz bəllidir. Nə deyim? Allaha təvəkkül elədi. Yəni bəlli oldu məhkəmə. Yunus Səfərov çox gözəl çıxış elədi. Yəqin ki çıxış payda çox yəni paylaşılacaq. Çox həyəcanlıyam. Yəni əslində gözləyirdik. Yəni bunu gözləyirdik. Bu zalimdən başqa bir şey gözləmirdik. Amma yenə də olsa insanın içində bir ümid var ki, ən azından bu insanların ailəli olduqları nəzərə alınacaq. Bu insanların ilk məhbusluğu nəzərə alınacaq. Bunların himayəsində xəstə adam olduğu, uşaqların olduğu nəzərə alınacaq. Heç olmasa biraz. Bu qədər mi siz ədalətsizsiniz? Bu qədər mi şərəfsizsiniz? Siz bu qədəm şərəfinizi yitirmişsiniz. Yəni bu qəddarlıq bu insanlara, ələ xüsus da dindarlara qarşı bu qəddarlıq sizdə hardandır? Mahir Əzizov orada bir cümlə qeyd elədi ki, müsəlmanları dünyaya terrorçu kimi tanıdırsınız. Halbuki Azərbaycanda heç bir terror hadisəsi baş verməyib. Siz 2019-cu ildə məruzə elədiyiniz BMT Şurasına, ABŞ-ın departamentinə məruzə eləmişsiniz ki, 2017, 2018, 2019-cu ildə Azərbaycanda heç bir terror aktı baş verməyib. Bəs bu nədir? Bəs burada 10 nəfər terrorçu damğası vurduğunuz insanlar nədir? Yəni siz kimi aldadırsınız? Siz xarici dövlətlərimi aldadırsınız? Ya hansısa bir insanlar nə eləyəcəksiniz? Siz bundan hara kimi gedəcəksiniz? Sizin bu zülmünüzün bir sonu olacaq. Nə də Yunus Səfərov qeyd elədi ki orada? Elmar Vəliyevi nə şəxsi müstəvidə vurub, nə onunla şəxsi bir münasibəti olub. Heç o insanı üzbəüz suratı görmədiyi halda sadəcə və sadəcə insanlara edilən zülüm, şiəliyə qarşı olunan zülüm, yəni bunu heç bir dini radikal qrupa da bağlamamağını dedi ki, heç bir nə dini radikal qrupa bağlayın bunu, nə dövlət terroruna bağlayın, heç bir şəxsi müstəvidə, sadəcə bu insanı mən edilən haqsızlığa görə vurmuşam. Yəni bunu dəfələrlə dedi, qrup şəklində deyirsiniz, insan qeyd elədi orada ki, heç bir qrupdan söhbət gedə bilməz. Qrup o halda olar ki, bu insanlar mənə kömək eləyəydilər. Birinci polisi vurmuşam, iki polis vurmuşam, heç birində qrupum yanımda olmayıb. Və ən əsas üçüncü hadisəni törədəndə, mən elə bir yerdə o hadisəni törətmişəm ki, ya mən orada vurula bilərdim, ya mən həbs olunmalıydım orada. Hansı qrupdan söhbət gedir? Qrupun üstünə o qədər silah qoymuşsunuz ki, ay, zavallı məxluqlar. Mən sizə insan demək utanıram. Çünki insanlara hakaret olar ki, mən sizə insan deyim. O qədər silah qoymuşsunuz ki bu insanların üstünə. Bəs bunların silahı vadisi elə dəstən başçısı Yunus Səfərova verəydilər də bu silahda. Yunus Səfərov niyə Qabdarbankın əməkdaşını vururdu? Çünki Azər Zalov özünü partladanda 7-8 erməni partlatmışdı. Çünki onların qohumlarını partlatmışdı. Ona görə Azəri da öldüyü üçün ona cəza çəkə bilmədiklər üçün Cəfər Zalova cəza verdilər. Heç nə, yəni mən bunu deyirəm. Çünki bizim dövlət məmurlarının əksəriyyəti erməni qanı daşıyır. Vəssalam. Erməni sürü əmək erməni qanından qıdalanırlar. Hamısı ermənidir. Əsl müsəlman bu hərəkətləri eləməz. Bu analar ağlar qoymaz, sinəsinə dağ çəkməz. Onlar hamısı qanlar erməni qanıdır. Erməni teröristini, iki dənə şəhidimiz var. Bizim şəhidləri öldürən erməniləri yedizdirib, çizirib, bəzir, düzüb yola salırlar. Terörist adı qoymurlar. Bizim balalarımızı ləkələdilər. Ən axırda da belə elədilər. Allah bunların belasını versin. Allah bunların belasını versin. Əzizovun mənəzdə 20 il, 5 ili qırıldı. Rüfət Mustafayev. Rüfət Allah verdiyib. Bəli, Rüfət Mustafayev evlanı
ailenin tek evladı bacımın balasıdır. Diğeri yanır ananın orada. Bəs biz o nesil köçülürler. Ne tər olar ki bunun xalası oğlu terörist olar. Teröristdən vası vururlar siz mənim balam. Siz gözləyirdiniz şəhidlərin xatırını. Ümit sonunda ölür Arzu xanım deyirlər. Ümit sonunda ölür. Ve mən həmişə ümit eləmişəm. Ümit sonunda ölür. Eləyirdim də. Eləmirdim də nə bilim mən. Dövlət ittihamçısı iki kəlməni, yəni doğru dürüst bir araya gətirib danışa bilmədi. Yəni dəftərdən sizin dövlət ittihamçınız bu gündədir. Sizin prokurorunuz bu gündədir. Siz yəni da mənim sizə sözüm yoxdur, amma bir şey də deyim ki, bu son döyür. Bu son döyür. Bu təbii ki, Vəliyevlərin sifarişi idi. Xanlar Vəliyev nə qədər orada oturub elə başa düşür ki, yəni bu insanlar həbsdə qalacaqlar. Yox, Xanlar Vəliyev. Təbii ki, yəni digər proses baş verəcək ki, Ali Məhkəməyə müraciət eləyəcək. Yenə də oradan da heç bir şey gözləmirik. Və bu insanların yenə deyirəm, haqlarını, haqsız yerə həbsdə olmaqlarını sübut eləyənə kimi durmayacaq. Təbii ki, bu Avropa Məhkəməsində gedəcək bu işlə. Yəni bu insanlar dediyimizi elədi. Sondu yox Vəliyevlər. Əsasən də Xanlar Vəliyev bu son döyür. Bu son döyür. Yəni biz o insanları orada saxlamayacağıq. Qoymayacağıq da heç qalsınlar. Yəni biz mübarizəmizi aparacağıq. Necə, yəni kimlə oldu, kimlərlə oldu mübarizə aparacağıq. Yəni bu ölkə Vəliyevlərdən ibarət deyil. Ölkə başçısını özümü tuturam deyirəm ki, bu ölkəni əgər Vəliyevlər idarə edirsə, Vəliyevlərin qanunları idarə edirsə, biz o qədər müraciətlər göndəririk. O müraciətlərin birinə yazın, deyin ki, bunları bu ölkəni Vəliyevlər idarə edir, müraciətinizi onlara göndərin.